Salam, benim ismim Ekran. 16 yaşındayım. Hazırda Data Oku Mərkəzində arxitektura bölümündə oxuyuram. Çox hissədə AutoCAD, 3D Max və Lumion dəstürlərini öyrəndim. Bunun üçün arxitektura sahəsi tələbisiniz? Arxitektura sahəsi mənə cüdəyəm yox idi. Gəlişimdən aldım. Mən çizmaçılı qanunlarına da oluyordum. Lakin kompüterdə işləmək üçün şəraiti cüdə zor. Oxuduçularının dərs birikimi mənə cüdə yoxdur. Gələcəkdə rejələriniz, məsələləriniz nə olur? Gələcəkdə rejələrim, arxitektura yönəlişi boyunca institutə giriş, şu yönəlişi boyunca işimi davam etdirəmək.